İşğalçı Rusiya ordusunun Ukraynaya təcavüzü davam etməkdədir. Ukrayna silahlı qüvvələri isə hər keçən gün daha çox texnika məhv edir və ya ələ keçirir. Sumi vilayətində qənimət olaraq ələ keçirilən Rus hərbi texnikalarının görüntüləri yayımlanıb. Həmin görüntüləri sizə təqdim edirik. Россия! Это Россия, блядь! Кто? Все, блядь, начал! Пошли отлично! Россия! Это Россия, блядь! Кто? Ха-ха! Все, блядь, начал!